Demək, bir nəfər yazıb ki, salam, mədə yanmasdan nə edim? Heç nə yeyə bilmirəm. Qida borusunda çox pis yanma var. Bismillah deyirəm. Gedirsən fitoklubdan, hardan deyirəm, oradan alırsan. Fitoklubdan sadə çaytikan alırsan, sadə. Balacası 10 manatdır. 2 dənə al sən, 20 manatlıq. 2 dənə banka al. 10-20 manat eləyəcək. Səhər, günorta, axşam. Yeməkdən 1 saat qabaq. Bir orta xörək qaşıq iç. Orta xörək qaşığı iç. Sonra Gölünbahar bitkisi alarsan, bir paska 100 qram. Səhər axşam. Bir çay qaşığı, bir stəkan suda 5 dəqiqə qaynat. Bu yağı içəndən bir 15-20 dəqiqə sonra bunu da iç. Təxmini yarım saatdan sonra qidalan. Günorta çay içməzsən. Sən bunlar elə səbirlə, bal yemə, şirniyyat, ağ çörək yemə, yüngül qidalar ye, tərəvəzi də biraz az ye, ora sağalana qədər, o yanğı gedənə qədər. Sonra da inşallah gəl burada yaz, necə effekt almısan Allah üçün. İnsanlar da görsün, eləsin. Mən reseptləri pulsuz paylaşıram, pulsuz. Dünyadan bir gün köçüb gedəcəm, onu söyləyəcəm. Heç olmasa Rəbbim mənə biraz rəhm eləsin, biraz, çox demirəm, biraz. O günkü dəhşətdən Allaha sığınıram, o gün dəhşətli bir şey olacaq. Ahirətdə.